sağda gördüyünüz Nizami rayon icra hakimiyyətidir. Orayla biz dayandığımız yerin arası 100 metrədir. Bu 100 metrə məsafədə indi siz bu yaşıllıq zonasının məhv olunmasına baxın. Daha artıq tikinti materialları tökülür, butqalar quraşdırılıb. Burada yəqin yenə restoranlar, obyektlər olacaqdır. Və sonra tədricən bu ağaçların hamısı qırılacaqdır. Bu cür sağa, sola, hər yerdə bu mənzərədir. Sağ tərəfdə bu da park. Hələlik bir şey etməyiblər, amma az sonra orada da eyni bu tikinti orada gedəcək. Bunlar yəqin ki, satış obyektləri olacaq, mağazalar, bu sol tərəfdə olanlar. Bunlar butqalardır. İndi bu başçının butqasıdır, yoxsa hansısa başqasının butqasıdır bilmirəm. Amma hər halda bu yaşıllığın məhv olunması prosesi gedir.